Əuzü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Əziz dostlarımız, bu gün biz Şems surəsini haqqında danışacağıq. Şems surəsi 15 ayədən ibarətdir və Məkkə şəhərində nazil olmuşdur. Bu surənin çox fəziləti var. Fəzilətlərə böyükdür. Bu surə ilə birgə Ley surəsi, Duha surəsi və Şərh surəsi haqqında, yəni demək olar ki, bunların məzmunları eynidir. Doha surəsində də mən bunu qeyd etmişdim. İmam Sadiq əleyhissalamdan bu surələr haqqında rivayet olunur. Hər kəs bu surələri qiraət edərsə, fərq etməz gecə olsun, gündüz olsun, yol gedərkən olsun, oturarkən olsun. Hər kəs bu surələri təvəvvüt edərsə onun qarşısına bir şey çıxmaz. Məcər inki o qiyamət günündə həmin şəxsə həmin şəxsə şəxsi xeyrinə şəhadət versin. İmam buyurur ki, hətta onun qanı belə, dərsi belə, əti belə, sümükləri belə onun üçün gözə şəhadətlər verəcək. Bilirsiniz əziz dostlarımız, bizim cismimiz, əllərimiz bizə şəhadət verəcək qiyamətin günündə. Həmin o cisim hər kəs bu surələri tilavət edərsə, İmam Sadiq əleyhiss salam buyurur ki, həmin Şəhadət veriləsi şeylər ki var, onlar sənin xeyrinə şahadət verəcək. Allah Taala qiyamətdə buyuracaq ki, mənim bəndəmin şahadətini qəbul edin. Mən bəndəmin şahadətini qəbul elədim. Ona verilən şahadətləri onun xeyrinə qəbul elədim. O haranı istəyir, ürəyi haranı istəyir, ona behişdə yer verin və ona minnətsiz olaraq, minnətsiz olaraq o yerləri ona bəxş edin. Allah təala rəhmət və fəzilət fəzlindən minnətsiz ona əta edər, vəhişti ona əta edər. Həzrət Peyğəmbər sallallahu ələyi və səlləm-dən rivayet olunur bu surənin haqqında. Həzrət Peyğəmbərimiz buyurur, hər kəs bu surəni oxuyarsa elə bil ə, yer kürəsində günəş saçan nə varsa O şəh şey ki günəş onun üzərinə saçır, həmin şeylər onun əh xeyrinə qiyamətin günündə şahadət verəcək ki, Xudaya bizim Rəbbimiz. Biz bu insandan xeyirdən başqa bir şey görmədik. Diqqət edin, bu surənin əziz dostlarımız bu qədər çoxlu ə, fəzilətləri var. Bu surənin fəzilətlərindən biri də hər kəs bu surəni oxuyarsa Allah təala ona zehin zehinin gücləşdirirlər. Yəni zehin quvvəsi verər Allah Taala və onun bütün hacətlərinin qəbul edər bu surəni oxuyarsa. Və bu surənin gözəlliklərindən biri bundan ibarətdir ki, hər kəs bu surəni davamlı ə, şəkildə çoxlu oxuyarsa Allah Taala insanların sevimlisi edər bu insanı. Hər kəsin gözündə sevimli görkər. Bu özü də böyük bir e, nemətlərdən biridir ki, insanların gözündə e, sevimli bir birisi olasan. Və bir fəzilətdə inşallah deyim bəsimizi tamam edək. Hər Allahın Rəsululu buyurur ki, hər kəs e, hər kəsin müvəffəqiyyəti az olarsa bu surəni oxusun. Allah Taala ona e, çoxlu müvəffəqiyyətlər verər və hər kəsin e, Qapılar üzünə bağlı olarsa, yəni bəzi insanlar olur ki, görürsən, hər bir yerdən müvəffəqiyyəti kəs, müvəffəqiyyəti kəsilir. Bu surəni çoxlu oxuyarsa, hansı bir işin üzərinə gedirsə, Allah Taala onu o bağlı qapısını açar, o işi ona asan edər. Bu Şəms surəsinin fəzilətlərindən idi əziz dostlarımız, inşallah çalışaq, bu surəni çoxlu tilavət edək. Allah Taala bizləri inşallah müvəffəq insanlardan günahları bağışlanmış insanlardan qərar versin. Assalamu alaykum və rahmetullahı və bərəkətu.